Planetimiz atmosfer və üzərində olan hər şeylə bərabər dayanmadan fırlanır. Ekvatordakı fırlanma sürəti saatda təxminən 1675 kilometrdir. Yəni siz hal-hazırda saniyədə 465 metrə qədər olan bir sürətdə səyahət edirsiniz. Amma qütüblərdən birinə yaxın olduğunuz halda bu sürət bir qədər aşağı düşəcək. Bəs biz bu hərəkəti niyə heç birimiz hiss etmirik? Cavabı isə dünyanın hərəkətinin strukturunda gizlənir. Gəlin daha da xırdalıqlara inək. Sarsıntısız şəkildə sabit bir hərəkət edən təyyarədə olduğunuzu düşünün. Təhlükəsizlik kəmərini açırsınız və təyyarənin dəhlizində gəzirsiniz. Bu halda təyyarənin hərəkətini hiss edə bilməzsiniz. Səbəbi isə sadədir. Çünki siz də təyyarə və içindəki digər hər şey ilə birlikdə eyni sürətdə hərəkət edirsiniz. Buna görə də təyyarənin hərəkət etdiyini dərk etmək üçün pəncərədən buludlara baxmağınız lazım olur. Bu eyni ilə dünyanın dönüşü üçün də keçərlidir. Planetimiz öz oxu ətrafında bir tam dövrəni 23 saat 56 dəqiqədə tamamlayır və demək olar ki, tamamilə sabit, fasiləsiz şəkildə fırlanır. Bu hərəkəti hiss etməyin bir üsulu üzünüzə toxunan küləyi hiss etməkdir. Amma dünya atmosferinin də bizimlə eyni sürətdə səyahət etdiyini unutmamaq lazımdır. Əgər dünya sürətini dəyişsəydi, biz bunu mütləq hiss edərdik. Çox xoş olmayacaq bu vəziyyət planet miqyasında qəfil əyləcə basmaq kimi olardı. Buna qarşılıq olaraq atmosfer saniyədə 465 metr sürətlə fırlanmağa davam edər və planetin səthini süpürərdi. Yəni, eyni ilə bir təyyarənin dəyişməz hərəkətini hiss etdiyimiz kimi. Nəhəng kosmos səfərimiz də demək olar ki, tamamilə sabit sürətdə baş verdiyindən normal vəziyyətlərdə hiss edilmir.